Əslində qalırsa, illərdir ki, ölkədə bütün sahələrdə sistemin çivisi çöküb, çivisi çıxıb Türkiyələr demişkən, yəni ciddi bir dirlik düzən sıxıntısı var. Əvam bir təbir ilə desək, yəni dəvəyə soruşurlar, deyirlər, boynun əyridir, deyir ki, düz yerim yox ki, haram düzdür ki. İqtisadiyyatdan tutmuş xalqın azadlıq problemlərinə qədər, azlıq, yoxsulluq, səfalət, ədalətsizlik, fərdi azadlıqlarda sıxıntılar, ictimai azadlıqlarda sıxıntılar, kəza 100 ildir davam edən etnik haqların danılması və s. ciddi bir sıxıntı var toplumda. Əslində qalırsa, çağ dışı bir ideoloji ilə 79-dan sonra bu sistem 21-ci yüzyılda bir toplumu yönetmeye çalışır. Bəlkə bu vaxtı zamanında bədəvi toplumları yönetmək üçün bir çıxış yolu ola bilərdi, amma çağdaş toplumda təbiətilə bu ideoloji, çağdaşı ideoloji tərs təpir. Çünki bir tərəfdən dövlət daha genişləyib, toplumun üzərində daha çox təhəkküm qurma imkanlarına sahibdir, daha çox məhdudlaşdırma aracılarına, vasitələrinə yiyədir. İstər təhsil sistemi ilə olsun, istər idari, bürokratik sistemi ilə olsun və yaxud ekonomik quruluşu ilə olsun. Daha çox təhəkküm qura bilir toplumun üzərində. Bir tərəfində də toplum artıq ən azı o coğrafiyada məşrutiyyətdən sonrasında birləşmə sürəcinə girdiyi üçün və sekularlaşmaya başladığı üçün artıq dünyəviləşməyə yüz qoyub və o əski, bədəvi toplum deyil. Dolayısıyla sıxıntı əslində təməlində buradan qaynaqlanır. Orta çağ düzəni var, oraya hakim edilmək istənən və bir tərəfdən də çağdaş bir toplum var. Dolayısıyla bu orta çağ sistemi bu çağdaş toplumu yönetməkdən tamamən acizdir. Dolayısıyla eybəcər bir quruluş ortaya çıxır. 20-ci yüzildə tərs bir şəkildə qurulan bir dövlət-millət yapısı var. Millət-dövlət demirəm, mən bilərəkdən dövlət-millət deyirəm. Bir yapay saxta bir dövlət-millət qurulur və bunun üzərinə də 79-dan sonra yarım yamalaq bir şəriət sistemi gətirməyə çalışırlar. Bu şəriət sistemi də zaten tarixən bildiyiniz kimi sünnilikdə bəlkə denənib, sınanıb, biraz daha toplumların vəziyyətinə uyğunlaşdırılıbsa da şiəlikdə belə bir tarixi təcrübəsi də yoxdur. Dolayısıyla eybəcər bir farsların təbiri ilə şotovqavpələng bir sistem ortaya çıxır. Nə tam olaraq bir ulus dövlət var ortada, nə şəriət sistemini məsələn Osmanlıda olduğu kimi uygulaya bilən başarılı bir sistem var. Sonuc nə olur? Sonucda bir oliqarşik düzən qurulur. Molla taxımından oluşan bütün doğma haqlar danılır, toplumsal haqlar danılır, xalqlar, o coğrafiyadakı xalqlar əvvəla homojen olmayan o toplumda, o heterojen toplumlar darısqal bir ölçüyə sıxışdırılmağa çalışılır və təbiətilə toplum da buna illərdir ki, qarşı qoymağa çalışır və dəyişik yollarla etirazını bildirir. Bu ayaqlanmaları da bu doğrultuda dəyərləndirmək olar. Əslində, bayaqki sualın devamında bunu da demək lazım. Bu yeni ortaya çıxan hərəkət biraz mahiyyətcə və quruluşca fərqlidir. Bugün bu hərəkətdə etkin olan və öncü olan əslində iki kəsim var. Birinci sırada qadınlar, ikinci sırada özəlliklə gənclər. Gənclər də 20'li yaşlarında, yəni bizim Z quşağı, Z nəsli dediyimiz kəsim. Və iki umulmadıq bir kəsim idi. Yəni normalda buradan bir devrim və ya bir hərəkət gözlənilmirdi. Çünki biri, yəni gənc nəsl ideolojik devrimdən sonra sanki bu ideolojik dəyirmanın içində bir dən kimi öydülmüşdü, elə düşünülürdü, tərs təpdi bu. Bir tərəfdən də qadın zaten sindirilirdi, yox sayılırdı, qapadılırdı. O pozisyona da gəlincə sürəkli bu sorunları, cinsiyyətlərlə ilgili sorunları, kimlik sorunlarını sürəkli olmayan bir gələcəyə həvalə etməyə çalışırdı. Dolayısıyla heç gözlənilmirdi əslində və iki qırılğan da kəsimdir, ən çox şikənəndə olan kəsim də bunlardır. Bunlar tərəfindən çox əzbər pozan bir hərəkət ortaya çıxır. Bu əzbər pozmanın bir yönü də artıq çörək üçün deyil, qarın üçün deyil, azadlıq üçün, insanlara normalda sanki lüksmüş kimi görünən bir amac üçün ayaqlanır. Necə ki, 120 il öncə məsələn, məşhur Təbriz məşrutiyyət vəqəsində insanlar yonca yeyib məşrutiyyət alır. Bu bir şeyi bizə göstərdi. Əslində özgürlük bu azlıq məsələsindən çox daha öncə gəlir, o məsələni öncələyir və Z quşağının qatılımı da çox
maraqlı bir şeydir. Çünki 80'li 90'lı uşaqlarda bunlardan fərqli olaraq artıq bilgisi sadəcə yeraltı qaynaqlarla, kasetlərlə, nə bilim, sansürlü kitablarla və yaxud dövlətin rəsmi təbliğatı ilə məhdud deyil bu nəslin. Bu nəsl sərhədləri aşa bilir, dünyəvi bilgiyə ulaşa bilir, evrensel bilgiyə ulaşa bilir. Özgür dünyaya dair birinci əl bilgiləri var, verilər əlinin altındadır. Dolayısıyla özgürlüklərinə vaqif bir nəslidir və özünü bir dünya yurttaşı kimi görür, o sınırları aşa bilir. O yüzden de bu hərəkətlərə öncülük edə bilir. Bir tərəfdən də bunlar yeni nəsl təbiətiyle o əski nəslin mühafizəkarlığına sahib deyil. Bunlar o qorxulardan arınmış, o qorxulu dönəmi çox yaşamamış bir nəslidir. O əski nəslin tərsinə gözü bərk bir nəslidir, qorxmaz bir nəslidir. Dolayısıyla olaylar çox daha fərqli bir yerə gedir. Yəni daha qalabalıq kütlələrin qatılımı, daha ardıcıl zaman olaraq hərəkətlər və sinif üstü ayaqlanmalarla nəticələnir. Amma gəlincə opozisiyondakı hər zamankı sıxıntılardan birisi və bu hərəkətlərin də məncə qəbul etməyəcəyi özelliklərdən birisi, opozisyon hər zaman mənim ertələməçi dediyim bir yanaşmayla məsələləri çözməyə çalışır. Bu biraz da bu şiəlik məfkurəsindən qaynaqlanır. Yəni necə Mehdi Məvud gözləyirlər, bir olmayan ütopiya gələcəkdə gözləyirlər. Opozisyon da hər zaman bütün bu problemləri olmayan bir gələcəyə həvalə edir. Qadın haqqıdır, nə bilim, etnik haqqdır, şudur, budur, bunları olmayan bir gələcəkdə çözəcək. Amma bu səfər toplum anlaşılır ki, 79 qalxışması kimi bir tuzağa düşmək istəmir. Yəni birdən-birə nə istəmədiyini bildiyi halda, nə istədiyini bilməyən bir cərəyinə qapılmaq istəmir və bəlirsiz bir, mübhəm bir gələcəyə həvalə eləmək istəmir məsələləri. İndidən dirənir bunun üstündə başından etibarən birey haqqı olaraq, bir toplum haqqı olaraq başından etibarən ulusların taleyinin bəlli olmasını, aydın olmasını istəyir. Belə bir mahiyyətdə olan bir hərəkət kimi görürəm. Amma opozisyon təbii ki, bunu qarşılamaqdan çox uzaqdır. Yəni bir alternativ oluştura bilmir özəlliklə. Verəcək hər hansı bir qapsamlı planı yoxdur. Bu müxalifətin böyük bir qismi əslində 40 il bundan öncəsində donub qaldığı üçün olayları yaxşı təhlil edə bilmir. Bir tərəfdən bu yanlış qurulmuş olan 100 illik dövlət ulusun, bayaq söhbət elədiyimiz, bundan sıyrıla bilmir, ödün vermək istəmir bu məsələdən. Dolayısıyla da bir tərəfdən də amacına nə qədər zidd də olsa, sonuc etibarilə metodolojik olaraq, yöndəm olaraq hakimiyyətdən çox fərqlənmir əslində. O kültürdən bəslənir çünki. Nəticə etibarilə hər halda bütün Orta Doğu toplumları kimi müxalifət ciddi bir alternativ oluştura bilmir topluma. Çalcıl, o toplumun hətta çox gerisində dışlayıcı və mənimsəyici və təsavvüfkar bir tutuma sahibdir yurt dışındakı müxalifət. Və təməl haqq və özgürlükləri bayaq dediyimiz kimi buna ertələməçi bir, hər hansı bir garantisi olmadan ertələməçi bir zehniyyətlə yanaşır. İstər etnik milli haqlar olsun, istər sosial və kimlik haqlar olsun. Sanki gələcəkdə sehirli bir dəyənəklə hər an bu məsələlər birdən çözüləcək ki, deyil. Bunlar bir sürət gərəkdirir bu haqların qazandırılması. Və də özəlliklə də toplumun böyük bir qismini, yəni etnik qruplar başda olmaq üzrə və toplumun bugün ən aktiv olan kəsimi olan millətləri bunları dışladığı üçün də qapsayıcı bir plan qura bilmir maalesef və irəliçi bir zehniyyətə sahib deyildir deyə düşünürəm. Azərbaycan Milli Hərəkatı məncə bu olaylardan da öncə dəfələrlə mən dilə gətirdim. Əslində fabrika ayarlarına geri dönməlidir. Son dövrdə biraz bundan uzaqlaşdır. Nə demək istəyirəm? Yəni biz keçən əsrin başında əvvəla 19-cu əsrin ortasından bir aydınlanma hərəkəti başlayır Azərbaycan mərkəzi olaraq. Mirzə Kazım bəylərlə, Axundzadələrlə, nə bilim, ondan sonra Əkinçi çevrəsi ilə, Molla Nəsrəddin çevrəsi ilə. Sonra 20-ci əsrdə kütləsəl hərəkətlər olur bizdə və biz ilk olaraq o coğrafiyada anayasal devrimi tövbə gətiririk oraya. Kəza azadlıq şüarı bugün moda olan azadlıq şüarı ilk olaraq bizim coğrafiyada həyati bir şüar olaraq Azadistan dönəminin təməl məfkurəsini oluşturur. Və bunu insanlara göstərir əslində, xiyabana açıq bir şəkildə. Azadlıq olmadan deyir, ədalət də gerçəkləşməz. Ədalətin də təməli azadlıqdır əslində. Bu qənaətə bu toplum hardasa 100 il öncə varmış olur. Kəza Demokrat Partisi dönəmində, Azərbaycan Milli Hökuməti dönəmində gerçək bir şəkildə uygulanmış bir demokrasi dəyərini görürük. İlk olaraq bir dönəmdə biz
daha İran toplumundan 70 sene önce hardasa mədəni toplumun ilk belirtilerini görürük. Mədəni toplum üzerine danışılır ve ilk denemelerini de gerçekleştirir bu dönemde. Bugün de biz bu demokratik, sosyal demokrasi geleneğine aslında bir ayarlarına dönmemiz lazım. Bu demokratik söylemleri mənimsemək lazım. Çünkü geniş bir çerçevedir bu. Bu bizim bütün bugünkü milli haklarımız olsun, birey hakları olsun, toplumsal haklar olsun. Aslında bu geniş çerçevenin içinde dillendirilebilir ve gerçekleştirilebilir. Üstelik bizim toplumumuz o mütehakkim sistemi hiçbir zaman mənimsemediği için ve bunun başından itibaren şahlıq döneminde de dışında kaldığı için o devlet millet terkibinin dolayısıyla hiçbir statikoya, hiçbir muhafazakarlığa aslında ihtiyaç yoktur. Hiçbir tutuculuğa yol vermeyebilir. Bu Axundzadə döneminden başlanmış Cəlil Məmmədquluzadələrlə devam etmiş olan o tənqidi, eleştirel baxışını devam ettirmelidir. Devrimçi mahiyyətini qorumalıdır bu gündə. İster dil üzerine haklar olsun, milliyet üzerine haklar olsun, ister inanç özgürlüğü olsun, sekülerleşme, dünya birleşme olsun, kadın hakları olsun, çevre hassasiyetleri olsun. Bunlar aslında bizim büsbütün harekatımızın, milli harekatımızın tarihi sürecinde yer almış değerlerdir. Biz illerdir bunları zaten hem dillendirmişik hem gerçekleştirmişik. Talebimiz aslında 100 ildir olduğu kimi demokratiktir tamamen. İster milliyet olsun, ister dil olsun, ister ferdi özgürlükler olsun ve bu çerçeveye dönmemiz lazım. Merkez ve opozisyon hansı tutumu sergilerse sergilesin. Bizim tutumumuz tabiatıyla milli kurtuluş esasında her yönlü özgürlükler, hiçbir məhdudiyete yol vermeden ve içtimai adalet çizgisinden ödün vermeden öz söylemimizi ortaya koymalıyıq, öz milli tələblərimizi dillendirməliyik. Hem de en önemlisi ve benim de maraqlandığım öz dilimizde bunu dillendirmeliyik ve öz söylemimizi geliştirerek. Bunun için de zaten o tarihi yüzyıllık tarihi mücadelemiz ve 150 illik aydınlaşma mücadelemiz zaten buna yeterli literatür ve edebiyatı oluşturur. Ve necə ki indi bu son dönemdeki hareketlerde kadınlar çok değişik bir uğur kazandılar. Bunlar bazı hakları kazanılmış bir hakka çevirir. Yani sistemde mənimsemirsə kazanılmış bir hakka çevirir ve aynı zamanda da bir başarısı da bu bence son dönemdeki hareketlerin toplumu da dönüştürmeye başlayır. Yani yönetici sistem ne olursa olsun bu haklar bayaq da dediğimiz gibi bir anlıq elde edilebilecek haklar değil. Toplum bu mücadele süreci içinde bu hakları kanıksamalıdır, bu hakları içselleştirmelidir, derunileştirmelidir, mənimsemelidir. Ve eyni süreci biz de toplumumuzun içinde yaşatmalıyız. Yani bu demokratik değerler mücadele sürecinin ayrılmaz bir parçasıdır ve bu hiçbir zaman belirsiz bir geleceğe ertelenmez. Bugün bunlar toplumun içinde bu toplumu yoğurmalı, şekillendirmeli, biçimlendirmelidir ve her hansı bir dövlətləşmə aşamasına ertelenmemelidir diye düşünürəm ve kimliğimizden ödün vermeden, varlığımızdan ödün vermeden biz o pozisyona da, merkezdeşine de varlığımızı, kimliğimizi təhmil eləməliyik, kazanılmış bir hak olarak.